məxsusi onun üçün seçiblər. Biriniz burdan əli boş gedəcək. Zəif bəndi müəyyən etməyin, baxdım. İlk statistik göstəricilərə görə birinci raundun güclü bəndi namazdır. Bütün suallara düzgün cavab verib. Elnura isə zəif bənddir, pis oynayıb. Amma kimin oyunu tərk edəcəyini komanda müəyyən edir. Görək, səs vermə nə göstərəcək? Səs vermə bitdim. Zəif bəndi müəyyən etməyin, baxdım. Ruslan. Namaz. Ruslan. Namaz. Elnura. Samir. Elnura. Elnura. Komanda elə ilk raunda diqqətsizliklə başladı. Səs vermə heç elə nəticələndi. 3 nəfər Elnurəyə, 3 nəfər isə Ruslana səs verib. İndi gəl bundan baş çıxar. Ruslan, siz Elnurənin adını yazmısınız. Yəqin bu haqda sözləriniz var. Var. Buyurun. O, 2 sualın cavabına səhv cavab verdi. 2 suala. Mən 1 suala. Hər halda mənim fikrimcə daha zəif bəndi məndən. Bankla işiniz olmasın, amma doğrudan da 2 suala düzgün cavab verməyik. Elvin, siz əksinə Ruslanın adını yazmışsınız. Bəlkə söyləyəsiniz niyə? Mənə görə Ruslan bir suala cavab vermədi və mən onu zəif bənd olaraq adını yazdım. Bir suala cavab verməyən kimi boynunu vururlar? Yox, ümumiyyətlə, sadəcə zəif cavab verdi. Namaz, raundun güclü bəndi sizsiz. Qaydalara görə kimin oyunu tərk edəcəyini də siz müəyyən edirsiniz. Xatırladım ki, seçiminizi dəyişə də bilərsiniz. Beləliklə, kimi seçirsiniz? Elnurəni yoxsa Ruslanı? Elnurə. Niyə? Elnurə iki suala cavab verə bilmədi. Ancaq ədalət meyarı var, burada başqa bir şey yox. Bir iki dəfə də bank demədi mən bilmədim. Dedim axı, banklarla işiniz olmasın. O, OBC elə kifayətdir o. İki suala cavab verməmək kifayət. Elnurə, heyf, poeziyanızla tanış ola bilmədim. Ən zəif bənd sizsiz. Bu da. Mən komanda iştirakçılarından, yəni narazı deyiləm. Onlar ədalətli qərar çıxartdılar. Onların bu hərəkətindən heç incimirəm də. Hətta onlara həsr elədiyim bir balaca ya öz yazdığım şeirimi dərmağan eləyirəm. Çat mənim hər zaman köməyimə sən, ol mənim sirdaşım yenə də dostum. Qalsam da hər zaman çətinlikdə mən, çatmısan dadıma sevimli dostum. Nə isə bu oyunda dostlarım mənə nəsə biraz kömək eləyə bilmədilər. İkinci raund. Siz banka cəmi 575 manat qoya bilmişsiniz. Məbləğ isə 1000 manat ola bilərdi. 8 iştirakçı qaldı. Bu raundda vaxtınız 10 saniyə azalır və biz oyuna keçən raundun güclü bəndindən başlayırıq. Namaz, bu sizsiz. Zəif bənd oyununa davam edin. Vaxt getdi. Namaz. Orta əsrlərdə monastır təlimlərinə görə kainatın mərkəzi hansı səma cismi hesab edilirdi? Yer. Düzdür. Ruslan. His və həyəcan bildirən nit hissəsi hansıdır? Nida yoxsa bağlayıcı? Nida. Düzdür. Ceyhun. Bank. Cəmşid Əmirovun əsərindəki Volqa hansı rəngdədir? Ağ. Düz deyil, qara. Samir. Canlı orqanizmlərdə qan damar sisteminin mərkəzi orqanı hansıdır? Ürək. Düzdür. Elvin. Bank. Ornament memarlıq üslubudur yoxsa naxış? Memarlıq üslubu. Düz deyil, naxış. Telman, hansı ölkəni kapitalizmin başlıca ölkəsi adlandırırdılar? Amerika. Düzdür. Vüqar, briz küləkdir yoxsa yağış? Külək. Düzdür, Leyla. O olmasın bu olsun filmində Rüstəm bəyin neçə qızı var idi? Bir. Düzdür, namaz. Bank. Qarovul silahlı bölmədir yoxsa silahsız? Silahlı. Düzdür. Ruslan. Bank. Fars şairləri Sədi və Hafizin vətəni hansı şəhərdir? Təbriz. Düz deyil, Şiraz. Ceyhun, fosfor metaldır yoxsa qeyri-metal? Qeyri-metal. Düzdür. Samir. Bank. Ən az sayda dövlət hansı materikdədir? Avstraliya. Düzdür. Elvin. Bank. Kərpiç süni inşaat daşıdır yoxsa təbii? Təbii. Düz deyil, süni. Telman, hansı rayonun keçmiş adı Qutqaşın idi? Oğuz. Düz deyil, Qəbələnin. Vüqar. Hötenin Faust əsəri komediyadır yoxsa faciə? Faciə. Düzdür, Leyla. Hicrət sözü ərəbcədən tərcümədə nə deməkdir? Pas. Köçmək, namaz.
Avtokratiya maşın hissəsidir, yoxsa hakimiyyət forması? Hakimiyyət forması. Düzdür, Ruslan. Bank. SSR xalq artisti Karandaşın peşəsi nə idi? Yazıcı. Düz deyil, klon. Ceyhun. İşin gedişinə nəzarət edəni arator adlandırırlar, yoxsa kurator? Kurator. Kurator. Düzdür. Samir. Bank. Afrikadakı böyük səhranın başqa adı nədir? Paz. Sahara. Elvin. Avstriya federativ dövlətli, yoxsa unitar? Unitar. Düzdür, federativ, Delmar. Birinci Səlim Yavuz hansı sülalənin nümayəndəsi olub? Sasanlı. Sasanlı sülalə. Düz deyil, Osmanlı, Vüqar. El deyiminə görə hansı söz acı olar? Doğru söz. Düzdür, Leyla. Yer kürəsinin meridianları həqiqi xətlərdir, yoxsa xəyali? Həqiqi. Düz deyil, xəyali, namaz. Rusiya ərazisinin çox hissəsi hansı qitədə yerləşir? Asiya. Düzdür, Ruslan. Bank. Vertolyot Şaquli istiqamətdə qalxıb enir, yoxsa üfüqi? Şaquli. Bax, bitdi, bu düzgün cavab idi. Bu raundda siz banka cəmi 300 manat qoya bilmişsiniz, məbləğ isə 1000 manat ola bilərdi. Bərkdən qışqırıb ötkəm danışmağı böyük bilik və savadlıq əlaməti zənn edən kimdir? Kim bura gələrkən Novruz xonçası tək bəzənməkdənsə köhnə biliklərini az da olsa təkrarlasaydı pis olmazdı. Biriniz burdan əli boş gedəcək zəif bəndi müəyyən etməyin vaxtıdır. Bu raundun da güclü bəndi namazdır. 4 suala doğru cavab verib. Raundun zəif bəndi isə heç bir suala cavab tapmayan Elvindir. Görək bu dəfə komanda kimi oyundan uzaqlaşdıracaq. Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Leyla. Leyla. Samir. Elvin. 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 Telman, niyə belə pis oynadınız? Olan şey. Bəlkə nəsə mane olur sizə? Kamera, ışıqlar, mənim səsim. Bu raundda öz adımı yaza bilməməyin mənalıdır. Niyə belə pis oynamışsınız, soruşuram? Nə ola bilər? Seçiminizi izah eləyin. Yenə də deyirəm, öz adımı yaza bilmədim, onu görə onu yazdım. Çünki belə götürəndə uşaqlar hamısını normal cavab verdi suallara. Leyla, siz də pis oynamışsınız. Çox pis. Bəli, boynumu alıram. Əvvəlki raundu nisbətə, bu raund zəif oynadım. Öz adımı yaza bilməzdim. Ona görə də Elvinin adını yazdım. Yer planetinin meridianları və paralelləri yalnız qlobusun üzərində həqiqi xətlərdir. Siz bunu bilmirdiniz? Bilirdim və neysə həyəcanla. Özü də mühəndissiz. Demir bari. Olur da. Amma bir şey məni sevindirir ki, indi bildiniz. Bəli. Çalışın, yadınızda qalsın. Oldu. Elvin. Bəzi oyunçular öz adlarını yaza bilmədikləri üçün sizin adınızı yazıblar. Ən zəif bənd sizsiz. Xudafiz. Bu raundun zəif bəndi mən olsam da, heç də özümü zəif bəndi saymırdım. Ona görə ki, mən oyuna başlayanda çox yaxşı başlamışdım. Sadəcə həyəcandan bir-iki suala cavab verməməyim, komandanı mənim adımı yazmaqda əlinə fürsət düşdü. Əgər məni bu mərhələdə kənarlaşdırmasaydılar, mən digər mərhələlərdə irəli getməyə əmin idim. Final çaydan şirin pay. 31 maya qədər istənilən çeşiddə və qramajda toplam 1 kilogram final çay alın. Boş qutuları satış nöqtəsinə təhvil verin və həmin an hədiyyə qazanın. Final çaydan şirin pay almağı unutmayın. Mən Twix-in sağ çubuğunu sənət əsəri kimi yaratmışam. Təsəvvür edin kövrək peçeni, qatı karamel və üstündən südlü şokolad. Sol çubuq bunu heç yuxusunda da görməyib. Twix, hər ikisinin dadına bax və kimin tərəfində olduğunu seç. İstirahət etmək xoşdur. Qonaq qarşılamaq qürurdur. Şirin yuxuya getmək rahatdır. Del Loro. Styling Quality.
Ananız dükkana gidin. Size küçük bir hediye alacağım. Ben şirin bir şey isteyeyim. Sürprizli olsun. Hem de onunla oynama olsun. Çubirinde. Bu mümkündü. İndi Kinder Joy'la bu mümkündü. Üç eğlence birinde. Kinder Joy. Birincisi, sütlü ve kakao kremli iki yumru vaflenin hezzi. İkincisi, sürpriz. Üçüncüsü, oyuncakla oynama heyecanı. Sizi çoklu sürprizler gözlüyor. Mezeli Looney Tunes kahramanlarını da sürprizlerin arasında tapabilirsiniz. İnatçıl ləkələrə qarşı bundan yaxşı yuyucu toz yoxdur. Almanya'nın VFK İnstitutu təsdiqləyir. Yeni Persil Expert. Bundan yaxşı yuyucu toz yoxdur. Diqqət! Bütün uçuşlar təxirə salınır. Alpin Gold, optimizm senlerindedir. Vitek Texnik haqda təsəvvürləri dəyişir. Yürüyüş edərkən sağlamlığınızı düşünürsünüzmü? Vitek təkmilləşdirilmiş akvafiltrli toz soğuranı təqdim edir. Su filtri hətta tozun mikrozərrəciklərini də tutub saxlayır və evinizdə daha sağlam abhava yaradır. Vitek, texnikaya sağlam baxış. Xoş gəlmişsiniz. Sağ olun. Buyurun, sizə necə kömək edə bilərəm? Həyat yoldaşımın adı günüdür. Ona internet paketi almaq istəyirəm. Amma heç data kartı da yoxdur. Sizə xoş xəbərim var. İndi bir aylıq limitsiz internet paketi alana NAD data kartı hədiyyə verilir. Nə yaxşı. Çox sağ olun. 20 manata limitsiz internet paketi al, NAR 3G data kartını hədiyyə qazan. NAR 3G ilə qarşında yepyeni bir dünya açılsın. İndi sən deyəsən data kartı məndən çox sevirsən. Əlbəttə ki, yox özüm. Salam, mən yeni Zero Omega Mystery dadının sirrini tapmışam. Bu... Zero Omega Mystery'nin dadının sirrini açma. Yoxsa səni tapıb... Kəs! Zero Omega Mystery, qoy dadı sirri qalsın. Haggis'dan endirim mövsümü davam edir. Analar, Haggis almağa tələsin. Haggis'dan çox sərfəli qiymət. Haggis Ultra Comfort və digər Haggis məhsulları çox sərfəli qiymətə. Zero Omega Mystery dadının sirrini tapmışam. De sən öl. Sən öl, deməli belə. Heç nə eşitmədim ki. Deyirəm ki. M33 Bingo. Zero Omega Mystery'nin dadının sirrini açma. Nələr gəlsin? Zero Omega Mystery, qoy dadı sirli qalsın. İnsanlar sıfırı niyə sevirlər? Anar və Gülnar üçün sıfır qış keyfi deməkdir. Nigar və Leyla üçün isə formada qalmaq. Cavid sıfırı asan olduğu üçün xoşlayır. Sıfırı hamı sevir. Çünki o daha çox ünsiyyət imkanı verir. Nardan yeni sıfır tarifi. Sadəcə kiçik bağlantı haqqı ödə və 3 dəqiqə pulsuz danış. Tarifə qoşulmaq üçün sıfır yaz 777-yə göndər. Biz sıfırı sevirik. Üçüncü round. Siz bankaya cəmi 875 manat qoya bilmirsiniz. Məbləğ isə 2000 manat ola bilərdim. 7 iştirakçı qaldım. Bu raundda vaxtınız daha 10 saniyə azalır və biz oyuna keçən raundun güclü bəndindən başlayırıq. Namaz bu sizsiz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Namaz. Şahmat taxtasında neçə rəngdə xana var? 2 rəngdə. Düzdür. Ruslan. Bank. Ə hərfi incə saytdı yoxsa qalın? İncə. Düzdür. Ceyhun. Bank. Donald Duck hansı rejissorun cizgi qəhrəmanıdır? Sual təkrar edin. Donald Duck hansı rejissorun cizgi qəhrəmanıdır? Walt Disney'in. Samir. Berlin şəhəri Almanya'nın şərqindədir yoxsa qərbində? Qərbində. Düz deyil, şərqində. Telman. Məzdəkin başçılıq etdiyi hərəkat tarixə hansı adla düşüb? Pas. Məzdəkilər hərəkat. Vüqar. Dünyada farsların sayı çoxdur, yoxsa türklərin? Türklərin. Düzdür, Leyla. Bank. Çin filosofu Kun Zi tərəfindən yaradılmış təlim necə adlanır?
Pas. Konfusi təlimi, namaz. Üçüncü minilliyin başlanğıcı 2000-ci ildən hesablanır yoxsa 2001-ci ildən? 2001-ci ildən. Düzdür. Ruslan. Pas. Yorğa hansı heyvanın yeriş növüdür? Pas. Atın. Ceyhun. Jonathan Swift tragik olub yoxsa satirik? Satirik. Düzdür. Samir. Bang. Finish sözü hansı dildən götürülüb? İngiliz. Düzdür. Telman. Abşeron yarımadasındakı göllər şirin suludur yoxsa şor sulu? Şor sulu. Düzdür. Vüqar. Bang. Indira Gandhi Hindistanın prezidenti olub yoxsa baş naziri? Baş naziri. Düzdür. Leyla. Bang. Portugaliyanın dövlət dili hansıdır? Latın dili. Düz deyil, Portugal dili, namaz. Metal qablar əvvəl yaranıb yoxsa şüşə? Metal. Düzdür. Ruslan. Bal. Vagif Mustafa Zadə Muğamın hansı musiqi növü ilə sintezini yaradıb? Şur. Düz deyil, cazla. Ceyhun. Ruslar şaftalıya abrikos deyirlər yoxsa persik? Persik. Düzdür. Samir. Bang. 8 Mart Beynəlxalq Qadınlar Günü təqvimdə hansı rəngdə qeyd edilir? Pas. Qırmızı. Telman. Fikrin qısa və aydın ifadə edilməsi necə adlanır? Lakanizm yoxsa lockout? Lakanizm. Düzdür. Vüqar. Bank. Oktyabr inqilabı zamanı Sankt-Peterburq şəhəri necə adlanırdı? Pas. Petrograd. Leyla. Səfəvilər dövlətinin hökumdarları arasında neçə şah İsmail olub? 2. Düzdür. Namaz. Bank. Yunan mifologiyasında baş tanrı necə adlanır? Yunan mifologiyasında Zevs. Düzdür. Ruslan. Bal. Karl Marx çox yaşayıb yoxsa Friedrich Engels? Marx. Düz deyil, Engels. Ceyhun. Oftalmoskop hansı orqanın daxili quruluşunu öyrənir? Sağdır. Vaxt bitdi, cavab gözün. Bu raundda siz banka cəmi 325 manat qoya bilmişsiniz, məbləğ isə 1000 manat ola bilərdi. Bircə düz cavabdan sonra Apollon kimi şax durub qürurlanan kimdir? Kim adi suala elə cavablar verir ki, nəinki bişmiş doyğun, hətta çiğ qurbağanın da gülməyi gəlir. Biriniz burdan əli boş gedəcək. Zəif bəndi, müəyyən etməyin vaxtıdır. Bu dəfə də namaz güclü bəndi. Raundun zəif bəndi isə Ruslandı. Biabırçı oyun göstərib. Buna baxmayaraq, hər şeyi yenə də komandanın ixtiyarına buraxaq. Qoy kimin kənarda qalmasını özləri həll eləsinlər. Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin, vaxtıdır. Samir. Leyla. Ruslan. Samir. Samir. Leyla. Samir. Ruslan, yenə də sizlə danışmaq istəyirəm. Amma bilmirəm ki, hardan başlayayım və nə danışım. Cazdan başlayın. Birini siz dediniz. İki biabırçı cavabınız da var. Deyib qanınızı qaraltmayacağım. Görürəm, özünüz bilirsiniz. Amma mən də bilmək istəyirəm ki, Samiri niyə çıxardırsınız? Samir də ən az mənim qədər zəif idi. Öz adınızı yaza bilməzdiniz, ona görə Samirin adı yox, öz adımı heç vaxt yazmayın. Nə olar, siz yazmazsınız, amma başqaları yazar. Leyla, bayaq dediniz, həyəcanlısınız. Nə oldu, keçmədi? Həyəcan. Bəli. Nəfim biraz da artır. Azalmaqdansa biraz da artır. Amma həyəcanlı olsanız da Samirin adını yazmağa özünüzdə qüvvə tapmışsınız. Tapmışam, bilirsiniz niyə görə? Niyə görə? Dünyada bir günü qadınlar üçün 8 Martı qeyd edirlər, Beynəlxalq Qadınlar Günüdür. O da bütün ölkələrdə qırmızıdır kalendarda. Nəcəm onu Samir bilmədi, onu ona bağışlaya bilmirəm. Deyəsən, yaralı yerinizə toxunub. Bəli, yaralı yerimə toxundu. Samir, siz də 8 Martda qurban getdiniz. Ən zəif bənd sizsiz. Xudafiz. Mən buran heç də zəif bənd deyildim. Ancaq buna baxmaq, komanda mənə qarşı ədalətsiz oldu. Heç də özümü zəif bənd hesab etmirəm. Leyla da 8 Martda əl əsas tutaraq məni zəif bənd hesab etdi. Ancaq özü bilsin ki, özü də haqsızlıq etdi. Zəif bənd olaraq güclü bəndi oyundan kənarlaşdırdı. Dördüncü raund. Siz banka cəmi 1200 manat qoya bilmişsiniz, məbləğ isə 3000 manat ola bilərdi. 6 iştirakçı qaldı. Bu raundda vaxtınız daha 10 saniyə azalır və biz oyuna keçən raundun güclü bəndindən başlayırıq. Namaz bu sizsiz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Namaz. Fura, furqondu yoxsa fayton?
Furqon. Düzdür. Ruslar. Bal. Mendeleyev cədvəlindəki hansı metal təbii halda gümüşü rəngli mayedir? Zirə. Düzdür. Ceyhun. Bal. Graf Saint-Germain məşhur avanturistin həqiqi adıdır yoxsa uydurma? Uydurma. Düzdür. Delman. Rumıniya hansı dənizin sahilindədir? Adriatikdir. Düz deyil, Qara dənizin vüqar. Şəxsi heyətinin sayına görə diviziya böyükdür yoxsa korpus? Korpus. Düzdür. Leyla. Bank. Seyid Əzim Şirvani neçənci əsrdə yaşayıb? Pas. 19-cu əsrdə namaz. Braziliyanın adı bitki adından götürülüb yoxsa heyvan? Bitki. Düzdür. Ruslar. Bal. Ən iri balıq hansıdır? Balina. Düz deyil, akula. Ceyhun. Azərbaycan Dövlət Estrada Orkestrinin yaradıcısı Rauf Hacıyevdir yoxsa Cövdət Hacıyev? Rauf Hacıyev. Düzdür. Herman. İspanların öküzlə döyüşməkdən ibarət milli tamaşası necə adlanır? Karida. Düzdür. Vüqar. Bank. Bunlardan hansı BMT-nin rəsmi dillərindən biridir? Türk dili yoxsa ərəb dili? Türk dili. Düz deyil, ərəb dili. Leyla. Səhiyyədə xırda əşyaları götürmək üçün işlədilən alətin adı nədir? Pas. Pinset. Namaz. Həkəri çayı Araz hövzəsinə aiddir yoxsa Kür? Araz. Düzdür. Ruslan. Bal. Natəvan İlyas Əfəndiyevin hansı piyesinin qəhrəmanıdır? Pas. Natəvan. Ceyhun. Kəyyan. Qədim İranda şahlara verilmiş addır yoxsa qullara? Qullara. Düz deyil, şahlara. Telman. Adidas firması hansı ölkənindir? İngiltərə. Düz deyil, Almaniyanın vüqar. Sufındığı otdur yoxsa ağac? Ot. Düz. Leyla. Bank. Qızıl mikrofon mükafatının təqdim etmə mərasimi hansı ölkədə keçirilir? Amerikada. Düz deyil, Rusiyada. Namaz. Xore duzunun tərkibində hansı metalın ionları var? Natrium. Düzdür. Ruslan. Bank. İmpresyon fransızca təsarrufat deməkdir yoxsa təsürat? Təsürat. Düzdür. Ceyhun. Bank. Sabun bişirməyə məcbur olan Azərbaycan film qəhrəmanı kimdir? Səbiş müəllim. Düzdür. Delman. Roberto Baggio futbolçudur yoxsa voleybolçu? Futbolçu. Bax, bitti, bu düzgün cavab idi. Bu raundda siz banka cəmi 250 manat qoya bilmişsiniz, məbləğ isə 1000 manat ola bilərdi. Artıq gün kimi aydındır ki, kimlər buranı əliboş tərk edəcək? Kim yalnız bugün ayırd edə bildi ki, bilmədikləri bildiklərindən qat-qat çoxdur? Biriniz buradan əliboş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Deyəsən, namaz birinciliyi heç kimə verməyəcək. Yenə raundun güclü bəndi odur. Leyla isə zəif bənddir. Göstərdiyi nəticə adam arasına çıxarılmalı deyil. Amma görək komanda kimi evə yola salacaq. Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin. Vaxtıdır. Telman. Ruslan. Telman. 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 Leyla. Ceyhun, dəqiq bilirsiniz ki, Telman getməlidir? Bak, deyim var, deyirlər, uzaq qonşudansa yaxın, uzaq qonumdansa yaxın qonşu yaxşıdır. Təməl eləmədim, amma düşünürəm ki, ya Telmandır, ya Leyla. Xanım da dedi, qırmızı kalendarda 8 Mart'a qarlamaq olmaz. Mən də Telman adını yazdım. Bəs zəif bənd kimdir? Düşünürəm ki, Telmandır. Çünki bir-iki suala düzgün cavab vermədi, bir də onun zincir qırıldı onun tərəfindən. Onun üçün Telman adını yazdı. Yaxşı, öz düşüncənizdə qalın. Amma zəif bən tam başqa adamdır. Ola bilər. Vüqar, biz də arzu edərdik ki, BMT-nin rəsmi dilləri içərisində türk dili də olsun. Amma heyf ki, belə deyil. Siz də təəssüf elədiniz yəqin. Bəli, 100%. Telmanı çıxartmağa təəssüf eləmirsiniz ki? Burada hər kəs çıxartmağa təəssüflənir, amma kimsə getməlidir. Zəif bən Telman aldı, həm də bank deməyi unudurdu. Ona görə onu yazdım. Argumentləriniz güclüdür. Hərçənd raundun zəif bəndi Telman olmasa da. Telman, çox da heyfslənməyin. Ən zəif bənd sizsiz. Xudafiz. Mən çoxdan bu intellektual oyunda iştirak eləmək istəyirdim. Mən bura gələndə əvvəldən bilirdim ki, bu oyundur, bu oyunda udmaq da olar, uduzmaq da olar. Ona görə bu işləri hazır olduğuma görə heç bir peşmançılıq hissi keçirmirəm.
arzum odur ki, o pulu aparan şəxs cavandır, qocadır, təfotu yoxdur, xeyr şəxərdir. 5-ci round. Siz banka cəmi 1450 manat qoya bilmişsiniz. Məbləğ isə 4000 manat ola bilərdi. 5 iştirakçı qaldım. Bu roundda vaxtınız daha 10 saniyə azalır və biz oyuna keçən roundun güclü bəndindən başlayırıq. Namaz bu sizsiz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Namaz. Müstəvi üzərində paralelogramın neçə tərəfi var? 4. Düzdür. Ruslan, bağlı. Azərbaycanda ilk toxuculuq fabrikini hansı milyonçu tikdirib? Acil Abdin Tağıyev. Düzdür. Ceyhun. Bank. Şagirdlərin oxumaqla yanaşı həm də yaşadıqları ümum təhsil məktəbi necə adlanır? Orta məktəb. Düz deyil, internat. Vüqar. Kofi içkisini çiğ dənələrdən hazırlayırlar yoxsa qovrulmuş? Qovrulmuş. Düzdür. Leyla. Bank. Flamenko rəqsi adətən hansı simli musiqi aləti ilə müşayiət olunur? Gitara. Düzdür. Namaz. Bank. Özlərini Erinnah adlandıran xalq ingilislərdir yoxsa İrlandlar? İrlandlar. Düzdür. Ruslan. Bank. Şeviot hansı heyvanın növüdür? Pas. Qoyunun. Ceyhun. Hindistanda hansı çay müqəddəs sayılır? Pas. Qanq çayı. Vüqar, Nobel mükafatının təsisçisi Nobelin adı nə idi? Pans. Alfred. Leyla, Məhəmməd Naxçıvani hansı ölkənin alimi olub? Azərbaycan. Düzdür. Namaz. Pank. Yuber Civanşı modelyerdir yoxsa müğənni? Modelyer. Düzdür. Ruslan. Pank. Van Helsing filmində Frankenstein xeyirxah obrazdır yoxsa qəddar? Xeyirxah. Düzdür. Ceyhun. Pank. Bu kimyəvi elementlərdən hansı halogendir? Xlor yoxsa xrom? Xrom. Düz deyil, xlor. Vüqar, feminizm hərəkatı Avropanın hansı ölkəsində meydana gəlib? Fransa. Düzdür. Leyla. Bank. Barrel sözünün hərfi mənası nədir? Kəllək yoxsa sister? Kəllək. Düzdür. Namaz. Bank. Buz üstü hokkeyin neçə növü var? 2. Düzdür. Ruslan. Bank. Zəhərli qazlardan qorunmaq üçün istifadə olunan cihaz necə adlanır? Ələk qaz. Düzdür. Ceyhun. Bank. İraqın hansı körfəzə birbaşa çıxışı var? Pas. İran körfəzə. Vüqar. Benny Anderson hansı musiqi qrupunun təşkilatçısı və üzvü idi? Abba. Düzdür. Leyla. Bank. İlk ictimai nəqliyyat növü nə olub? Avtobus. Düz deyil, omnibus, namaz. Bitti. Bu roundda siz banka cəmi 325 manat qoya bilmişsiniz, məbləğ isə 1000 manat ola bilərdi. Kimin üçün hər eşitdiyi sual əməlli başlı baş ağrısına çevrilir? Əlini qarın nahiyəsində gəzdirərək, görəsən nə əcəb yeməklər barədə sual azdır deyə düşünən kimdir? Biriniz buradan əli baş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıdır. 5-ci raundun da güclü bəndi əla oyun göstərən namazdır, göz dəyməsin. Ceyhun isə son dərəcə pis oyun göstərib, zəif bənddir. Bundan belə gözləyə görə komanda kimə get deyəcək? Səs vermə bitdi, zəif bəndi müəyyən etməyin, vaxtıdır. Vüqar. Ceyhun. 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 Ruslan, hobbiniz var? Var. Nədir? Futbol oynamaq. Futbol nə vaxtdan hobbi olub? Oynamağa hobbidir. Futbol bizim milli bəlamızdır. Ola bilər. Onda seçiminizi izah edin. Ceyhun oyun boyu get-gedə zəifləyirdi, ona görə də mən onu seçdim. Bu turunda ən zəifi Ceyhun idi. Leyla, həyəcanlana oyunun axırına gəlib çıxmısınız. Deməyin, dayı. Gözə gələrsiniz? Hə, gözə gələrəm. Mənə elə gəlir ki, siz ləzzətli yeməklər pişirirsiniz. Bəli, bəli. Mənim kompleksiyamdan bilinmir. Yox, ondan başqa. Yəqin ki, boş vaxtlarınızda mətbəxtlə məşğul olursunuz. Xeyr, boş vaxtlarda toxuyuram. İntellektual oyunlara çalışıram, baxıram. Xoşuma gəlir, hobimdir. Toxuyun, amma hərdən də bir oxuyun. Kitab deyirəm. Olar. Ceyhunu niyə çıxardırsınız? Bu roundun, açıq danışaq, bu roundun zəif bəndi Ceyhun idi. Ceyhun qoy məndən inciməsin. O, keçən dəfə bir söz işlətdi. O qalmışdı Telmanla Leyla arasında.
Ceyhun, valla özün de bilirsen ki bu bendin zayıf oyuncusu sensen. Ben seni koyup obrislere yazabilmez. Arxayın olun, incimez. İncisə gelip su içer. Ceyhun, bilirəm ki doğrudan da incimezsiz. En zayıf bend sizsiz. Xudahafiz. Komandanın verdiği kararla tam razıyam. Düşünürüm ki komanda doğru karar verdi. Heç kəsdən də incimeyim yoxdur. Öz adımı yaza bilmədiyim üçün, Vüqar zəif bənd olduğu üçün məndən sonra onun adını yazdım. Düşünürəm ki, elə məndən sonra Vüqarı kənarlaşdıracaqlar. How we gonna get there? Does anybody know? We're heading for the sunshine. Looking like a good day. Won't you come with me? Dostlarımız insanlı ya. Bu sizin için. Bu da senin. Sağ ol dostum. Ya kısmına. Zövk atır gubbesi. Give a little love, little love. In this moment I just feel so well.